Ha dostlar. İlanlı dağın xanəcə tərəfindeyim. Demək, beş dost çıxmışıq. Üçü bir yerdədir. Biri məndən sağ tərəfə gedib əziz qardaş Gəlan çaydan gedib çaşırınam Göbələyə axtar. Hə, o biri üç dostum üç, üç müskəltir orada aşağıdadır. Görək onu tapa biləcəyi onları. Ağah, dəsin tapdıq. A. Gödürədən Vahid müəllimdir. Sonra mənim çöl dostum Nizami Əliyev, bir də ki, bizim nevrofatoroq həkimimiz, nam həkim. O üçü ordadılar. Həra ha, e, deyillər ki, düşə. <laughs> Yaxşı, indi gedin Yeruşaləm. Aha. O, yer ordadır. Opla. İttilər. <laughs> Əməy. Bu da bizim bu tərəfdən heç oxşayan əlincə qalası. O da Həcir Dağıdır. Bax bu, bu nə Həcir Dağıdır. Hə şükür ətrafda olan bu uca dağlar hamısının zirvəsindən çıxmışam da bilənlər bilir. Bax onun da zirvə ən uca zirvəsi var ha. Bax ora çıxmışam. Bir 10-15 minindən qabaq. Sonra gələcək burda Asab Kəfə. Baş çəbə tərbədəl test biznesə dəfə çıxdıq. Onun da zirvəsinə çıxmışıq. Onun üstündə hələ bir daş qalağı var. Üstünə də bir dənə dadaşı mən qoydum. Oradan da qəşə şəkildə çəkmişəm. Bilənlər bilir. Məsdədi, Cənnətbağına gedən yerləri üstdən çəkmişəm. Hə, o da ki, demək sirap gölüdür. O uzaqdakı da bax bel. Aha, o da uzaqdakı da Uznabad. Uznabad son var. Da görsən nə ərazi budur. Uzaqda sarım pülçü sinəsi olan ki var, dağda. İndi bundan yaxına gəlmir. Yox, biraz gəldi. O da bizim Çalxanqala idi. Bizim niyə deyirəm? Çünki bizim Cəhri kəndindən yuxarıda Gülşənəbād, Paiz kəndi, Çalxanqala, orada bizim Çalxanqala qalası. Onun arxasında o uzaqdakı var, o ağ buludların altında. O da Qaravuş, el arasına Qaravuş deyirlər. Orada bir 15-20 miniqə getmişdim. Qaravuş. Amma 1700-1800-cü illər arasında demək Osmanlı Türkiyəsinə vergi verilən siyahı da Qaranquş adlanır o ərazi. Məsələn Lizbirt, Buzqovlar, məsələn biz gərmə çataq deyirik, indi o vaxt onadı. 1741-ci ilin siyahıya almasında Çərm çataq kimi qeyd edib düşüb. Belə yadıma nə düşür onu deyirəm də. <laughs>